oğlum Mütəllim Ovlaçın Ayaz oğlu 1998-ci ildə ayın 14-ü ad günü bədbax şahımı haqsızlıq üzündən özünü asıb öldürüb deyirlər vallahi heç onu da dəqiq bilmirəm kim öldürdü neynədir uşağımı heç neyin üstündə şərrə mənə apar saldırıb Habil Hüseynov Habil içəri dünən də mənə zəng gəlir mənə ələ salır səhər yaxşı idi uşaq ona uşaq ona adı olmayıb deyir orada telefonda danışır mənə uşağı başqaları satdı deyirəm bəs məhkəmədən öş üzünə durdum ələ salır bilsəydim sənin uşağın da işləyi yazdırmazdım kefim istəyən deyir saldırıram içəri kefim istəyən çıxardıram get dedim şikayət edəcəm prezidentə yazacağım yazdırmışam da atmışam məktub dedi get kimə deyirsən de mənim bir arxamda duran durur dedi mən heç kim bata bilməz dedi Azərpaşayev da haqsız yerə heç bizi içəri bıraxmadı məhkəmədə deyir ki nə deyir Habil deyir nə deyir qanun odur başqasının yerinə pul gücünə saldı mənə bədbax uşağım axırda da dözmədi belə kimic oldu bak uşağım çıxıb yolda uşaqlarla söhbət eləyəndə başlayıb gülüb deyə bilə tanış uşaqlarla düş maşından başlayıb anabaca söküşü söküb deyib səhər sənə göstərəcəm səhər görür ki şöbə çağırır Eyşən var şöbədə müstəntik çağırır gedib deyirəm ki benim uşağımın adı yox idi deyir ben gülüb ələ salanda bilmirsən elə olur Ağa bu ölkədə böyük yoxdur. Bizi qoymur danışmağa. Deyirəm uşağımın günahı yox. Öz oğlu durur deyir ki, Laçın olmayıb. Ata durur qışqırır məhkəmənin zalında ki, demirəm oğlum, uşaq da başını aşağı salır deyir, hə oğlum ata. Ata nə bilir məsələn. Deməyəm o ki, ata böyüklü gəlir. Bu cürlə mən daha getdi uşağıma. Sonra 8 il iş verir. Boynunu alana 3 il verdi, 8 il. Sən kəsib qabağını deyirəm, niyə belə eləyirsən abi? Deyir ki, sən məndən bağışıqla uşaq almadın. Sonra gedib boğazını kəsib Allah haqqı ondan bundan borcu alıb faizə kreditə girib almışam barışıq. Aldım 3 gün keçdi uşağım məsəl 2 gün keçdi uşağım rəhmətə getdi. Dedi ki mən dedi bu bir yəssizliyə dözmürəm də mama dedi eləmədiyim şeyə bütün yer göy yığılıb müəllimələrəcə getdim. Ağır cinayətlərə ki kimi yazırsınız yazın bu uşağı yazmı. Çünki bunun günahı yoxdur. Hamısıya bütün kətdən soruşa bilərsiniz ki bu uşaq necə uşaqdır. Dedim Habilə qayıtdı dedi ki açıqda pis pis təkliflər elədi Habil mənə ki heçsin gəl mənə yaxınlıq şahus silim çıxardım buradan ona razılıq olmadı dedi indi görərsən necə ağlar qoyuram qoydu da ötə 8 uşağıma iş verdi yenə məcbur olur dedim evi yox apellyasiya vermişəm bir dəqiqə məhkəmədə də apellyasiyada gedib pul yığıb ondan bundan borç xərc faizə girdim aldım barışığı 16 nəfər şəhərlərində bir nəfər. Üzr istəyirəm, əgəmləri. Hamısı. Mənim də oğlum. Mənim də oğlum da təqsirə günahı yoxdur. Sübutu yox, şahidi yox. Tutub 6 il iş veriblər. Yoldaşım birinci qoyub əli, özüm avtomobil qazası düşmüşəm. Özüm pis əzəm. Elə bu məsələyə görə. Elə bu məsələyə görə. Qızım da birinci qoyub əli, qızım da gözdən əli. Bizə kim baxsın? Bizə baxmağa adam yoxdur. Özündəki 17 uşağın içində Sırf bu 4 nəfər kasıbdır deyənə pul verir, aparıb ən çox işi bunlara verir. Sonra da ki, mən də tələb edirəm, əgəm 17 nəfər özür istəyirəm. Demir zorakılıqdır, hə? İndi ölüb gedib uşağım o heç. Amma ki, hamı soru olan mənim balamdır. Hamısı bir cəzanı çəkməlidir. Kim pul verib, bana neçəsin uşaq, neçəsin çıxardıb kətdən. Pul alır, çıxardır. Deyirəm, deyir ki, kefim belə istəyirdi. Kimə deyirsən, dedi, mən heç kim basa bilməz. Bizim kasıb Elə onun oğlu da içəridədir, haqsız yerə. Bacımın ürəyi patladı, öldü elə bu işin üstündə. Bir ildir ki, kimi edəmizdə, bax bu işin üstündə. Haqsız yerə onun da heç anasını soğuk üzün görmədi içəridədir. O da bu maddəyini. Bu maddə, elə o da ayrı kətdə olur. Saldı dedi ki, mənim neyim deyə ayrı kətdir, dedi. Özünkilərin uşaqları 17 uşağın içində, bax hamısı bıraxdı, gəldi evə. Aldı pulu, bastı mənim uşağımı o yerinə. Deyəndə də deyir ki, kimə deyirsən, mənə kim bata bilir? Allahındakı səbiri çox. Habildən də bir də Azərpaşayevdən şikayət edirəm. Baxın, prezidentimiz var, eşitsin bunu. Haqsız yerə döşkədir olan bir dəqiqə cavan vaxtı. Əskər gedən, məktəb oxuyan, hamısını bədvaxt edəyim, salıb içəri. İçəridə də sırf kasıblar, bu 4 uşaq kasıblar. Eyşən çıxdı barə şöbədə, mənə qayıt ki, sən oğlundur. Laçın dedim, məlli, mən onun günahı yoxdur. Qayıtı sənə zəngləşərəm, hər şey yaxşı olar. Ələ salırlar, tək qadın məsəlcədə açıqlamıram da. Girdi içəri, nə var, razılıq vermirsən, girir uşağımı basır içəri. Belə hükümət, belə şey olar, axı. İndi bu, deyir Üstəmin oğlu, danışır, deyir, xalı, mən də özümü öldürürəm. Seymurda oğlumla qardaş idi. Deyirdim ki, bir yox, iki oğlum var. Zəng edib, deyir, özümü asıram. Axı, yazılıq doyur bu cavanlar. Bir Habil alıb əlinə bayrağı. Deyir, heç kim mənə bata bilməz. Xarş edilə baxır, yayılsın bu, bu Habil
nə bəla olub düşür. Bəlkə də öldü getdi, bu birlər də yazdırdı da. Hazırmışam Mehriban xanıma. Səbin Əliyevə gedib yazdırmışıq, İlham Əliyevə daha bir məktub da alacaq, Allah hamd olsun, Daxil İşlər Nazirliyinə xəbər bilir, gedir yar yoldan götüzdürür, hökumət olsun deyim ki, bu İlham Əliyev işsin bilər ki, axı biz kimlər yazdırıq da, biz gedir götüzdürür yarıda, cırdırır, attırır, axı belə oyun olmaz, valla dərdimizi kimə deyəkdir. Da dözə bilmədim, qardaşıma dedi, qardaşım dedi ki, haqsız yer uşaq mənaq çəkili şağında bir dərdimiz daha odur. Məktub yazırıq, cırır atır. Halıra deyirik, gedir birinci qonur ora. Bir şey ki, Azərbaycan, ən çox şikayətim olmandır ki, dedim, ay müəllim, dedim, yolda şahidim, sənə də evladım var, uşağımın şahidi yox, subutu yox, ekspertdən gül kimi gəlib, oğul durur, deyir ki, eləməyib. Ata deyir, eləyib, özür istəyirəm, ata olur bunun yanında. Deyirsən, ot yerə danışma, çıxar başı onu bari, havil danışdır. Axı, belə şey olmaz, ara yerdə də balam dözmədi. Elə qiriyyətli uşaq idi ki, yer, göy danışır, mən gedir soruşur. Axı, dedi ki, bu mundan sözə görə dözə bilmərəm mən. Hədə bunun balası zəng gəlib, gözümü öldürürəm, laxçını ölüb, biz ölək. Belə şey olmaz ki, bu havil, bu havil olur. Ona da ki, təqsiri yox, günahı yox, bir şey yox. Onu da götürüb tutub aparırlar, nahaq yeri də. Subutu yox, şahidi yoxdur onda. Atası da əliyir, evdə qız da əliyir. Mən özüm avtomobil qəzasını düşmüşəm. Özümə də baxanım yox, bir şeyim yox. Mən haqqımı tələb edirəm. Yarısı 4-cü sinifdə oxuyub, yarısı 3-cü sinifdə. O vaxtdan bu söhbət olub, balaca uşaqlar olub, bir-birinə sataşıb, bir-birini döyüblər. Gəlib sonra böyüyü vaxt keçib, 2 ildir, 3-cü ilə keçir, bu söhbət açılıb. Birinci ilk bunu açıb əmsi oğlu. Habilin öz qardaşı oğlu, o da olub elə sifdə, onun adı olub o siyahıda. Düzüm qoşdular, onu çıxartdılar. O da deyib ki, əmi, məni çıxart bu siyahıdan, mən sənə düzüm qoşum da dəstə açım. Birinci olub Müslüm, Müslümü də aparıb dindirib eləyiblər, döyüblər, deyib, hə, eləmişəm, anamın arifini almışam. Sonra başlayıb Habil də Müslümə deyib ki, Müslüm, gəl onda belə etsə, bu söhbət açılıbsa, biri 20 dənə sambalı uşaq yığməyəcəyim, mən səni çıxardacaq. Müslüm deyə başlayıb düzüb qənətli qətərə uşaqları, haqsız yerə. Amma mənim uşağımın adını çəkməmişdi, adam haqsız danışmaz, çəkməmişdi. Sonra Müslüm məhkəmədə deyir ki, Habil əmi məni çıxart da, deyir, nə çıxart, elə başlasan gedəcəksən. Şahadı subutu olanlar, sizdə 4 komanda olub. Bunları tutdular, 3-ün iş verdilərinə var, pul bastılar. Sonra dalıca gəldi bacımın oğlu gəl, bacımın oğlunun dəstəsi. Onlar deyilən ki, axırda gəldi bizim 4-ümüzün uşağı, 4-ü də heç birinin orada günahı yox, əli yox, başqalar pulluların yerinə bastılar bizim uşaqları. Əlimələr gəlib deyib, bu laçından olmaz. Pulluların yerinə bastılar bu 4 uşaqları.